böhran haqqında danışdıqda əlbəttə bu fəsadsız da keçinilmir. Yəni bu elə bir belə deyim devirdir ki, uşaqlar üçün, yəni yeniyetmələrin keçirdiyi bu böhran. Bu hər bir insan artıq bu yaşa çatdıqda bunu keçməlidir. Amma bunu sağlam halda keçmək var və bu vəziyyətdə donub qalmaq da var. Və ya onu özündən daşımaq. Bu üç halda, üç hal haqqında da danışacağım. Birinci sağlam hal haqqında, yəni bu o belə deyim, haldır ki, artıq yeniyetməli devrində həm ona, o yeniyetməyə davranış normal olubdur, onun özünü qəbul etməsi normal olubdur və cəmiyyət tərəfindən bu normal qarşılanıbdır. Yəni, buna yardımcı olunubdur ki, bu böhran devrini sağlam şəkildə keçirsin. İkinci donub qalma vəziyyəti, bu devirdə müəyyən həll olunmamış problemlər var ki, o uşaq onu həll etməyibdir və ya o suallarına cavab tapmayıbdır və bu zaman baxmayaraq ki, o gəncliyə artıq addım atıbdır, müəyyən bir sərgüzəşlər göstəribdir, həyatda nailiyyətləri var, bəzən özünü yeniyetmə kimi aparır. Bu isə o deməkdir ki, o həmən anda həll etmədiyi problemləri və ya sualları olub ki, hansılarına ki, cavab tapmayıbdır. Bu isə artıq özündə o yaş devrini belə deyim, daim dondurması ilə bir özə verir. Daim o mövzuya qayıdır, daim o anları xatırlayır, daim o belə deyim, hadis və ya hadisə haqqında söhbət açır. Özünlə daşıması halları isə bu o deməkdir ki, artıq həll etmiş olsa, suallarına cavab tapmış olsa belə daim düşünür ki, mən bunu həll etməsəydim, ya elə olmasaydı, yəni bəlkələr və kəşkilərlə yaşayır. Bu dövrün fəsadları isə bunlardan başqa əlbəttə aqressiv davranış pozuntuları və ya kəskin inciliklər olur, özünə qapanmalar olur və ya bu zaman uşaqların hər hansısa bir qeyri, belə deyim, formalaşmır hansısa qruplara artıq üzv olması və bu kimi artıq problemlər yeniyetmələrdə gələcəyə sağlam şəxsiyyət kimi formalaşmasında bir sərhəd qoymuş olur. Bu aqressiyada sinir sisteminin pozulması və biz bilirik ki, sinir sistemi yeganə hüceyrələrdir ki, bərpa olunmur və bu zaman əsəbi, əlbəttə kəskin, qırıcı bir insan formalaşır. Özünə qapanıq insanlar isə, yəni bu yeniyetməli devrində özünə qapanmış və kiməsə sözünü deməmiş uşaqlarda psixosomatik xəstəliklər əlbəttə baş verir. Daim boğaz ağrıları, baş ağrıları və ya həll olunmamış mövzular varsa mədə ağrıları daim bunları izləyir və gələcəkdə artıq cəmiyyətlə belə deyim, üzbəüz durduqda, cəmiyyətə düşdükdə orada özünü sağlam biruzə verməməsində göstərir və ya həmən vəziyyətdən çox pis vəziyyətdə çıxması, misal üçün çox pərt olması, sözünü deyə bilməməsi, sözünü daim yarımçıq qoyulması və ya utancaqlıq, qızarma kimi problemlər. Və hər bir halda yeniyetmədə əgər böhran normal keçirilmirsə, fəsadlar çox olur. Və bu fəsadların mən sadəcə üzdə görünənlərini dedim. Bu fəsadlar gələcəkdə bunun ailə həyatında da bir üzə verəcəkdir, iş həyatında da, hətta öz-özlüyündə belə, özgüvən və öz əminliyində belə müəyyən bir problemlər olacaq ki, bunlar bərpa olsa belə ki, uzun bir müddət artıq öz tələb edəcəkdir ki, bu da normal bir haldır ki, artıq yeniyetməlik devrinin böhranını hətta belə deyərdim ki, bu haqda məlumatda olsalar və bunun gəlişini daha asan keçirsələr daha yaxşı olardı.